oyuncuları daxil etdilər ve beləcə görüş başladı. Uğurlar komandalara, təbii ki güclü olan qalib gəlsin ve əsası biz bu karşılaşmada geri qayıdan top Qəbələ futbolçularındır. Əks nümə çıxa bilmədi, Qəbələ Koçuk topladı, onları ötürməsi Julio César Rodriguez kapı karşısına. Aslında bu kapıya herhalde zerbe kimi de görünürdü ama bir daha baxaq, yaxşı ötürmə edilmişdi. Rövlan Muradov. Asif Məhmədov irəli tələk olabilir bu hücum. Asif ötürmə cərmə meydançasında Bəhlul Mustafazadə hücum devam edir. Geriye kapıya zərb olacaq mı? İmkan vermirlər. Zərbə indirildi ama top kapıdan aralı keçir. Müdafiəyə kömək etmək məqsədilə Təmkin Xəlilzadə qarşısı boşdu. Təmkin topladı. Baxır, kimə ötürmə etsin. Təmkin özü zərbə indirmək qərarına gəldi. Zərbəsi qarşıda alındı. Daha bir zərbə və gol! Coşqun Diniyev, doğum gününü qeyd edən, ad gününü qeyd edən Coşqun Diniyev Anar Nəzirov üçün qarşıda alınmaz oldu. Bir daha baxırıq. Hər şey bax bu əyik hücumdan sonra başladı. Təmkin Xəlilzadə özü bir zərbə indirdi, qarşısı kəsildi. Topu çıxarmaq istəyirdi Qəbələ futbolçuları alınmadı və Coşqun Diniyevin uzaqdan indirdiyi zərbə. Qarşı salınmaz zərbə və beləcə hesab açılır 1-0. Sabah hesabı açır. Sabahın yeni mövsümdə ilk golü Coşqun Diniyevdən gəldi. Görək Qəbələnin buna cavabını olacaq. Mustafa Zadə yerdə qalan futbolçu var, Aysa yerdə qalan hakim. Ötürmə, təhlükəli ola bilər. İkinci gol bu qarşılıqda topu kim qapıdan keçirdi onu? Baxaq. Bəhlul Mustafa Zadə idi hadisələrin mərkəzində. Topa o toxundu mu? Bəhlul Mustafazadə sanki keçirmiş kimi görünür. Burada elə bir qarşılıq yarandı ki. Yenə müəyyənləşdirməyə çalışaq. Hər halda Bəhlul görünür. Asif. Rövlan. Rövlan cərmə meydançasında yaxşı paslaşlar qapıya zərbə və hakim burada əllə oyun yoxdur deyir. Baxırıq. Yox, yox, yox. Burada ümumiyyətlə cəllə toxunuş da yox idi. Cərmə meydançası önünə ötürmə var idi burada. Ülvi İskəndərov qapıya zərbə indirir və Stamenkoviç topa toxunmadı. Top qapının üstündən keçir. Təhlükəli alanda bu hücum. Çərçivə düşə bilmir. Ülvi İskəndərov bir daha baxırıq. Cərmə meydançasının çölündən endirmişdi zərbəni. Ötürmə gəlir qapı qarşısına. Geri qaydan top başla zərbə. Yəni xətt hakimi burada. Bayrağı qaldırmaqlı qayda pozisiyasına işarətdir. Bu isə azar. Qısa pasla başladılar. Raysel ötürmə cərmə meydançasına və qapçı Stamenkoviç. Bir daha az evvelki epizodun təkrarını izləyək. Raysel'ın ötürməsi. Bax bu epizodda Saşa Stamenkoviç yaxşı oynadı. Epizodun təkrarına bir daha baxırıq. Pressinqlablı Asif Məmmədov. Pressing var, geri ötürmə bir qədər riskli alanda Anar Nəzirov. Qapı boşdu. Şeydayev və üçüncü gol. 64. dəqiqə. Qəbələ futbolçularından Kobod Wilson'ın təkrarına. Hər şey bax bu cür baş verdi. Asif Məmmədov. Nəzirov cərmə meydançasından çıxmışdı artıq. Demək ki, burada ayaqla topa getməli idi. Alınmadı. Və beləcə hesab 3-0 olur. Artıq böyük ölçüdə məsələ həll olunmuş saymaq olarmı? Qismət. Raysel cərmə meydançasında yerdə qalıb. Hakim davam deyir, qayda pozulmuyor.
Az evvel Kepson tekrarını bir daha izleyek. Bak burada. Alxasov. Revlan Muradov, Alxasov mübarizəsi. Qayda pozulmuyor. Revlan Muradov, Arınca Alxasov. Qaydanı pozur Alxasov. Qəbələ cərimə zərbəsi yetirəcək və bu arada qəbələ niyyətində. Və Alxasova sarı vərəqə. Alxasovun sarı vərəqəsi var idi. Beləcə sabah hazırlıqda qalır. Bir də bax Repsonun təkrarına bax budur. Burada qayda pozulmamışdı. Revlan Muradov ayağa qalxıb topu ələ keçirir, irəlemək istəyirdi. Alxasov qaydanı pozdu. İdris. Təhlükəli ola bilər. Vukcevic, qapçı Saşa Stamenkovic yaxşı oynadı. Son hücumlar Qəbələdən artıq 3 dəqiqə başa çatıb. Ötürmə cərmə meydançasına və bu da son. Əliyar Ağayevin finalti səsəri örmə tamaşaçılar. Sabah Qəbələ maçında meydan sahibi Sabahın 3-0'lı qələbəsi qeydə alınır.